Realdasız. Biz Sumqayıtdayıq və Sumqayıt Kimya Sənaye Parkının ərazisində yaradılmış peşə təhsil mərkəzindəyik. Qeyd edək ki, 2020-ci ildə yaradılmış bu mərkəz, bu peşə təhsil müəssisəsi 500 nəfərlik tələbə üçün nəzərdə tutulub və bugün bura mediator təşkil olunub və bu barədə ümumiyyətlə burada aparılan tədris prosesi və bina barədə aparılan təhsillə bağlı bizə ətraflı məlumatı istərdim ki, Peşə Təhsil Mərkəzinin direktor vəzifəsini icra edən Yadulla babaya versin. Yadulla məm, xoş gördük. Xoş gəlmişsiniz. İstərdim burada aparılan tədris, təhsil, ümumiyyətlə bina barədə məlumat verəsiniz. Sizin də az əvvəl qeyd etdiyiniz kimi Peşə Təhsil Mərkəzimiz Sumqayıt Kimya Sənaye Parkı ərazisində yerləşib və İqtisadi Zonaların İnkişaf Agentliyinin nəzdində Peşə Təhsil Mərkəzidir. Peşə Təhsil Mərkəzimiz 500 nəfər tələbənin təhsil alması üçün nəzərdə tutulub və 6 korpusdan ibarətdir. Korpuslarda 23 tədris otağı, 13 laboratoriya, 154 nəfərlik akt zalı, 184 nəfərlik yeməkxana, 2 ədəd kompüter laboratoriyası və tələbələrin vaxtlarını keçirə biləcəklər idman zalı nəzərdə tutulub və eyni zamanda 24 inzibati otaq nəzərdə tutulub inzibati binamızda. 2020-2021-ci tədris ilində Peşə Təhsil Mərkəzimiz öz fəaliyyətinə başladığında biz 5 ixtisas üzrə tələbələr qəbul elədik və 73 tələbəmiz məzun oldu 2020-2021-ci tədris ilində. 2021-2022 tədris ilində isə biz ölkədə əsasən sənaye müəssisələrində ehtiyac olan ixtisaslarını nəzərə alaraq 3 əlavə ixtisas açdıq və hal-hazırda bu 8 ixtisasa 157 tələbə qəbul olunub və tədris prosesini davam elətdirirlər. İstərdim ki, Yadulla məm, məlumat verəsiniz, bura tələbələr necə qəbul olunur? Hansı proseslər necə olur? Biz də təhsil müddəti 1 illikdir bizim təhsil müəssisəmizdə və tələbə qəbulu müsahibə əsasında həyata keçirilir. Bildiyiniz kimi, Peşə Təhsil üzrə Dövlət Agentliyinin elektron qəbul sistemi var və namizədlər oraya müraciət edirlər və müsahibə əsasında keçərək bizim təhsil müəssisəsinə qəbul edirlər və qəbul olunurlar və gəlib burada qeydiyyatdan keçirlər. İstərdim, məlumat verəsiniz, burada tələbələr aldığı nəzəri bilikləri sənayedə, yəni istehsal məsələlərində necə tətbiq olunur? Onlara hansı, belə deyək, nələr öyrədilir? Bizdə hər ixtisaslar üzrə ixtisas fənlərinin demək olar ki, 70%-dən çoxu, təxminən 80%-ə yaxını təcrübə dərsləri təşkil edir. Tələbələrimiz bizim inzibati binada əldə edikləri nəzəri bilikləri öz Peşə Təhsil Mərkəzimiz daxilindəki laboratoriyalarda və bundan əlavə isə Sumqayıt Kimya Sənaye Parkının rezidentlərində təcrübə dərsləri keçirlər. Və nəzəriyyədə keçmiş olduqları o nəzəri bilikləri təcrübəyə öyrənərək daha da təkmilləşdirirlər və bir növü təcrübədə real sektorda həmin dərsləri keçdiklərinə görə artıq real işlərlə qarşılaşırlar və o həmin məsələlərdə real işləri görmüş olurlar. Bunun həm tələbələrimiz üçün müsbət cəhəti var ki, onlar sadəcə təhsil müəssisəsi içərisində biliklərə yiyələnmirlər. Real sektorda olan məlumatlar əldə edirlər və eyni zamanda bu müəssisələr üçün də üstünlüyü var ki, müəssisələr də gələcəkdə işçilərini seçərkən bu bizim orada iştirak edən tələbələri görmüş olurlar, onun bilik bacarıqlarını ölçmüş olurlar və oradan da öz işçilərini qəbul edə bilirlər. Bildiyimə görə burada tədris olunan ixtisaslardan ödənişli və ödənişsiz olanlar var. Ödənişli olanlar hansılardır? Bizdə sadəcə web dizayn və proqram təminatı ixtisası ödənişli əsaslarladır. Bir il müddətinə onlar öz təhsillərini tamamlayırlar. Həm burada proqramlaşdırmanı öyrən tələbələr, eyni zamanda onlara qrafik dizaynır ilə əlaqəli dərslər tədris olunur. Çox sağ olun, Yadulla məm, ətraflı məlumata görə. Qeyd edək ki, biz Sumqayıt Sənaye Parkında yerləşən peşə tədris mərkəzindəyik və burada bu Sənaye Parkında yaradılan ilk peşə tədris mərkəzidir. Bununla bağlı ən son məlumatları biz sizə çatdırdıq. Realı izləmədə qalın.